sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 10-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Cavid Sadıqov təqdim edir. Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin doğru ünvanı ASTV xəbərin saat 10 olan buraxılışına baxırsınız. Paytaxt Bakı bugündən martın 3-ünədək qoşulma hərəkatının COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun zirvə görüşünə ev sahibi edir. Ölkəmiz Birləşmiş Millətlər Təşkilatından sonra dünyada ən böyük ikinci beynəlxalq təsisat olan qoşulma hərəkatına nisbətən yeni üzv olsa da, 4 il bundan əvvəl üzv dövlətlər yekdil qərarla hərəkatda sədrliyi Azərbaycana həval ediblər. Sədrliyinin ilk günündən Əmrəli qarşılıqlı dəstək və Bandung prinsiplərinin təşviqinə mühüm töhfələr verən Azərbaycan həm də çəkinmədən dünyada baş alıb gedən haqsızlığa, ayrı seçkiliyə etirazını bildirib. Qoşulma hərəkatının təsisatlanmasında mühüm addımlar atılıb, parlament və gənclər şəbəkələri yaradılıb. Qarabağ İqtisadi rayonunda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı Xankəndi-Laçın yolunda etiraz aksiyası ilə bağlı Ermənistan tərəfindən beynəlxalq ictimaiyyəti yanlış məcraya yönləndirən blokada, humanitar böhran iddiaları həqiqətə əks etdirmir. Bu fikirləri Cenevrədə Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov Birləşmiş Millətlər Təşkilatının humanitar məsələlərin koordinasiya ofisinin rəhbəri Ramesh Rajasinghamla görüşündə deyib. Nazir müavini diqqətə çatdırıb ki, Laçın yolundan vətəndaşların, nəqliyyat vasitələrinin və yüklərin hərəkət rejimi dəyişməz olaraq qalıb. Görüşdə bölgədə post-münaqişə dövründə vəziyyət, Azərbaycanın regionda sülh və quruculuq səyləri barədə də danışılıb. O cümlədən Azərbaycanla Birləşmiş Millətlər Təşkilatının humanitar məsələlərin koordinasiya ofisi arasında mövcud əməkdaşlığın perspektivləri müzakirə mövzusu olub. Yeri gəlmişkən, Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasının tələbi ilə Laçın-Xankəndi yolunda etiraz aksiyası artıq 80 gündür ki, davam edir. Ekofeallar və qeyti nümayəndələrinin keçirdiyi aksiyanın gedişi ilə bağlı son məlumatları Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Elnur, salam, buyurun, efirdəsiz, sizə eşidirik. Azərbaycan oyaqdır, sərbətinə dayaqdır. Salam Cavid, sabahınız xeyirli olsun. Sizi və tamaşaçılarımızı salamlayırıq. Bəli, artıq mart ayının 1-i Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsindəki aksiyaların 80-ci günündəyik. Tam 80 gündür ki, yolun hər iki istiqamətində bax bu mənzərə var və tələblər, şüarlar dəyişmədən yerində qalır. Və aksiya iştirakçıları iddialı şəkildə öz tələblərini irəli sürüb, ərazilərimizdə törədilən ekoloji cinayətlərin dayandırması uğrunda mübarizələrini davam etdirirlər. Təəssüflər olsun ki, tələblər hələ də yerinə yetirilməmiş qalır, amma iştirakçılar tələblərin yerinə yetiriləcəyi günə qədər bu aksiyanı davam etdirəcəklərini bildirirlər. Cavid, ümumilikdə ötən gün ərzində kifayət qədər avtomobilin keçidini də qeydə aldıq buradan. Aksiya dinç xarakter daşıyır və 80 avtomobilin buradan keçidi reallaşdı. Onlardan 8-i beynəlxalq Qızıl Xaç, digərləri isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat təchizat avtomobillər oldu və daha bir xəbəri nəzərinizə çatdırmaq istəyirəm. Artıq 3-cü gündür ki, Amerika, Kanada, İspanya, Birləşmiş Krallıq və Türkiyədən olan 9 jurnalist artıq 3-cü gündür ki, ərazidədilər və ötən gündə burada oldular və bu gündə elə yolun digər istiqamətində çəkilişlər aparırlar və onların da biz ötən gün, geridə qalan günlərdə fikirlərini öyrəndik və onlar da bildirdilər ki, bura gələrkən tamam fərqli informasiyalarla gəlmişlər və bu reallığı gözləri ilə gördülər və bugün də onların çəkilişləri davam edir. Buradan keçən humanitar məqsədli avtomobilləri lent alırlar, aksiya iştirakçılarının fikirlərini öyrənirlər, şüarları lent alırlar və reportajlar hazırlayacaqlar yəqin ki. Cavid, gün hələ yeni başlayır, yəni bu gün ərzində də bir neçə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus avtomobilin Xankəndinin Laçın istiqamətinə hərəkətini hələ ki qeydə almışıq. Qarşıdakı xəbər saatlarına qədər daha nələr baş verəcək, çalışacağıq ki, həmin məlumatları da sizinlə və tamaşaçılarımızla bölüşək. Bizdən hələlik bu qədər, söz yenidən sizədir. Cavid.
Çox sağ olun Elnur, təşəkkür edirəm. Xatırladaq, hörmətli tamaşaçılar, xatırladaq ki, Şuşada Laçın-Xankəndi yolunda aksiyadan bizə xəbər verən əməkdaşımız Elnur Tofiq idi. Davam edirik. Rusiya-Ukrayna müharibəsi davam edir. Son aylarda ağır döyüşlərin getdiyi Baxmutda vəziyyət dəyişməz olaraq qalır. Hazırda ən mürəkkəb vəziyyət Baxmut şəhəri ətrafında müşahidə olunur. Bu istiqamətdə şiddətli döyüşlər gedir. Rusiya qoşunları ağır itkilər verir. Bu barədə Ukrayna prezidenti Volodimir Zelenski növbəti video müraciətində məlumat verib. Dövlət başçısının sözlərinə görə bu istiqamətdə Rusiya tərəfi Ukrayna ordusunun mövqeylərinə hücumları davam etdirir. Döyüşlərin intensivliyi artır. Çıxışı zamanı Zelenski həmçinin Ukrayna silahlı qüvvələrinin əks hücum əməliyyatına hazırlaşdığına ilham vurub. Torpaqlarımızın azad edilməsi üçün döyüşçülərimizin aktiv əməliyyatlara qayıtmasına hazırlıqlar görürük, deyə Zelenski bildirib. Ukrayna prezidentinin iqtisadi məsələlər üzrə müşaviri Aleksandr Radnyanski də Baxmutdakı vəziyyətdən danışıb. O, Rusiyanın Baxmutu mühasirəyə almağa çalışdığını və bu məqsədlə ən yaxşı təlim keçmiş və daha təcrübəli döyüşçüləri cəlb etdiyini bildirib. Ukrayna hərbçilərinin hələ ki adı çəkilən şəhəri saxladığını deyən Radnyanski, bütün variantların nəzərdən keçiriləcəyini qeyd edib və lazım olacağı təqdirdə strateji geri çəkilməni istisna etmir. Fərdə Abbasova, Ləman Rüstəmova, ATV Xəbər. Yunanistanın şimalında sərnişin qatarı ilə yük qatarı toqquşub. Nəticədə bir neçə vaqonda yanğın başlayıb. Qəza Saloniki və Larisa şəhərləri arasında yerləşən Tempi bölgəsində baş verib. Hadisə nəticəsində 32 nəfər həlak olub, 85 nəfər isə xəsarət alıb. Yara alanlardan bir neçəsinin vəziyyəti ağır olduğundan tələfatın artacağı istisna edilmir. Bundan başqa yüngül xəsarət alan 250 sərnişin Saloniki şəhərinə təxliyə edilib. Əraziyə 150 yanğın söndürmə və 40 təcili yardım briqadası cəlb olunub. Afinadan yola düşən sərnişin qatarından 350 nəfərin olduğu bildirilir. Kolumbiyada müəllimlər iş şəraitinin yaxşılaşdırılması tələbi ilə etiraz aksiyaları keçiriblər. Nümayişlər paytaxt Bogota ilə yanaşı Medellin və Bucaramanga və digər şəhərlərdə də təşkil olunub. Aksiyalarda minlərlə adam iştirak edib. Xatırladaq ki, bir müddət əvvəl də Kolumbiyada hökumətin təklif etdiyi sosial və iqtisadi islahatlar əleyhinə etiraz aksiyaları keçirilmişdi. ATV Xəbərə baxırsınız. Vətəndaş cəmiyyəti ölkəmizin bugünkü həyatı üçün təhlükə yarada biləcəyi məsələlərə qarşı hər zaman öz mövqeyini bildirib. Qadınların kişilərlə bərabər nailiyyətlərin əldə olunmasında fəal iştirak edib. Bu fikirlər ictimai sektorda qadınlar və müasir çağırışlar adlı konfransda səsləndirilib. Konfrans vətəndaş cəmiyyəti nümayəndələrinin ölkənin ictimai prosesində iştirakının təşviqi, eyni zamanda onların bu istiqamətdə fəallığının gücləndirilməsi məqsədi ilə təşkil olunub. Tədbirdə Zəngəzurun tarixi etnografik təsviri və gender məsələləri, Qərbi Azərbaycana qayıdışda vətəndaş cəmiyyətinin vəzifələri və digər mövzular ətrafında çıxışlar edilib, müzakirələr aparılıb. Azərbaycan cəmiyyətinin inkişafına söhbələrini vermiş və verməkdə olan vətəndaş cəmiyyətinin bir qismi ilə bu görüşün məqsədi ondan ibarət idi ki, biz Cənab Prezidentin Qərbi Azərbaycana qayıdış hədəfinə yönələn fəaliyyəti və onun da nəticəsi olaraq Qərbi Azərbaycan icmasının yaradılması, qayıdış konsepsiyasının hazırlanması barədə yenidən bir məlumatlandırmaq və bu istiqamətdə vətəndaş cəmiyyətinin xüsusilə qadınların fəallığı ilə yaradılmış ictimai təşkilatların rolu barədə danışaq və onları bu prosesə daha geniş şəkildə cəlb edək. Bugündən ali təhsil müəssisələrinə və tam orta təhsil bazasında ixtisas təhsil müəssisələrinə sənəd qəbulu başlanıb. Ərazilərin qəbulu, ərizələrin qəbulu hər iki mərhələdə olmaqla internet vasitəsilə aparılır. Sənəd qəbulunda həm cari ilin məzunları, bu deməkdir ki, 11-ci sinifdə oxuyanlar, eyni zamanda əvvəlkilərin məzunları fərqi yoxdur. Siz neçə il bundan əvvəl bitirmisiniz. Mütləq əgər ali təhsil müəssisələrinə qəbul olmaq istəyirsinizsə, iştirak eləməlisiniz. Dövlət İmtahan Mərkəzinin saytında bununla bağlı elektron xidmət aktiv edilibdir. Həmin səhifəyə daxil olurlar və orada öz seçimlərini eləyirlər. Bu illəri yenilik ondan ibarətdir ki, ərizə qəbulu iki mərhələdə həyata keçilir. Bunun birinci mərhələsi biz dediyimiz 15 mart tarixlərində olandı. İkinci mərhələsi isə aprel ayının 15-dən may ayının 5-nə qədər olan müddətdə aparılacaqdır.
Əziz izləyicilərə bu saat olan son məlumatları təqdim etdi. Növbəti buraxılışlarımızda daha hansı mövzular gündəmdə olacaq? Bu barədə ASTV Xəbərin xəbər mərkəzinə bizimlə birbaşa bağlantıda olan həmkarımız Röya Qarabağlı məlumat verəcək. Röya, salam. Bugünkü xəbər buraxılışlarımızda daha hansı məsələlər işıqlandırılacaq? Buyurun, sizdən eşidək, efirdəsiniz. Salam Cavid, hər vaxtınız xeyir olsun. Tamaşaçılarımızı xəbər mərkəzindən salamlayırıq. Bugün xəbər efirlərimizdə tamaşaçılarımız hansı məsələlərdən məlumatlı ola biləcəklər, qısa xülasəsini təqdim edək. Qeyd edək ki, Qarabağda yenidən qurma işləri sürətlə davam edir. Artıq gecə saatlarından əməkdaşlarımız Şuşaya yollanıblar. Şəhərin içməli su təchizatının necə təmin olunduğu barədə həm günorta efirlərimizdə, eyni zamanda axşam efirlərimizdə hansı işlər görülür barədə ətraflı məlumatlar təqdim edəcəklər. Bununla yanaşı ümummilli lider Heydər Əliyevin 150 münasibəti ilə ağac əkmə aksiyası keçiriləcək. Aksiya hansı ərazidə təşkil olunacaq, hansısa ərazidə ağaclar əkiləcək, bununla bağlı da reportajımız olacaq. Tamaşaçılarımız efirlərimizi izləyərək bununla bağlı məlumatlı ola bilərlər. Milli Məclisdə Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin iclası keçiriləcək. Təbii ehtiyatlar sahəsində hansı yeni işlər görüləcək, qanun layihəsində nələr, nə kimi dəyişikliklər nəzərdə tutulub, bununla bağlı da sujetimiz olacaq. Qeyd edək ki, ölkəmiz artıq ardarda qlobal tədbirlərə ev sahibliyi etməkdə davam edir. Bu günlərdə də qoşulmama hərəkatının COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun zirvə görüşü keçiriləcək qlobal tədbirlərimizdən biridir və hazırda ölkəmizə səfərlər başlayıb, ölkə rəhbərləri artıq ölkəmizə səfər edirlər. Əməkdaşlarımız bununla bağlı havalimanındadırlar, hansı ölkələrdən gələn qonaqlarımız var, bununla bağlı bu günlər ərzində hansı mövzular müzakirə olunacaq, bununla bağlı ətraflı məlumatlar verəcəklər. Ölkəmiz həm qlobal səviyyədə, eyni zamanda ölkə daxilində öz mübarizəsini davam etdirir, haqq səsini çatdırmağa çalışır və Şuşada ekoaktivistlərimiz öz haqlı iradlarını bildirirlər və etirazlarına davam edirlər. Etirazlarını yerinə yetirilməyənə dək orada olacaqlarını qeyd edirlər. Təbii ki, bu da haqlı mübarizədir. Qeyd edək ki, həm ölkə daxilindən, həm də ölkə xaricindən xəbərlərimiz olduqca çoxdur. Tamaşaçılarımız bizim efirləri izləyərək daha ətraflı məlumatlı ola bilərlər. Ən etibarlı xəbərin ünvanını izləməyi tövsiyə edirik. Hələlik bizdən bu qədər. Buyurun, söz sizdədir. Çox sağ olun, Röya. Ətraflı məlumat üçün təşəkkürlər. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 051 511 1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hörmətli tamaşaçılar, bu saat olan son xəbərlərimizi diqqətinizə çatdırdıq. Efirimizi həmkarlarım Xədicə Sənanqızı və Elnur Kərimovun təqdimatında gün başladı və enişi davam etdirir. ASTV xəbərin saat 12 olan buraxılışında görüşənə dək salamat qalın.